İşğaldan azad edilən ərazilərimiz su ehtiyatları ilə zəngindir. Amma Ermənistan tərəfi öz ərazisindən axan çayları çirkləndirməyə davam edir. Bu həm də flora və faunaya da ciddi ziyan vurur. Mövzunu əməkdaşımız Sabir Bilalov davam etdirir. İşğaldan azad edilən ərazilərimizin su ehtiyatları ilə bağlı layihələr hazırlanır. Ötən ilin sonlarından başlayaraq aparılan monitorinqlərin ilkin nəticələri də məlumdur. Araşdırmalar göstərir ki, Ermənistan tərəfi işğal dövründə su ehtiyatlarını qanunsuz mənimsəyib, çayları çirkləndirib və proses hazırda da davam edir. Demək olar ki, bütün çaylarımızda və bütün nümunələrdə həmin ərazilərdə Ermənistan ərazisindən keçən çaylarımızda çirklənmələr buraxıla bilən hədlərdən çox yüksəkdir. Ağır metallarla və digər kimyəvi çirkləndiricilərlə çaylarımız çirkləndirilir və bu proses hələ də davam etdirilir. Həmin transsərhəd çaylarımız, əsasən 4 qeyd elədiyim, Araz çayıdır, Oxçu çayıdır, Bəsir çayıdır və Bərqüşat çayıdır. Xüsusən də Oxçu çayda vəziyyət ekoloji fəlakət səviyyəsinə çatıb. Çayda bioloji müxtəliflik yox olma səviyyəsindədir. Təhlillər bütün çirkləndiricilərin norma həddindən yüksək olduğunu göstərir. Misal üçün burada misi qeyd edə bilərəm 30 dəfə, molibden də 3 dəfə, çink 19 dəfə, qurğuşun 2,2 dəfə, dəmir 110 dəfə norma həddini keçmişdir. Bir şey qeyd edim ki, bu çirkləndiricilər həm də fauna və flora üçün mənfi təsir göstərir. Azərbaycan florasının 2000-dən çox növünə işğaldan azad olunmuş ərazilərdə rast gəlinir. Əgər Ermənistan ekoloji terroru dayandırmazsa, yeni qırmızı kitabın siyahısı daha geniş olacaq. Ətraf mühitin çirkləndirilməsi ölkəmizin faunasına da ciddi ziyan vurur. Çaylarda aparılan araşdırmalar qırmızı kitaba daxil edilən qızıl forelin kütləvi məhvini qeydə alıb. İşğal dövründə ermənilər Bəsirçay ətrafında 40 hektar meşə sahəsini də məhv edib. Ümumilikdə təbiətə dəyən bütün ziyan hesablanır və beynəlxalq təşkilatlara müraciət ünvanlanır. Sabir Bilalov, Zardadaşov, Xəbərlər.